Prezidentdən yeni şad xəbər var. Maaşların artırılması ilə bağlı sərəncam imzalandı. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylık vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, işğaldan azad olmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının müddətli həqiqi hərbi xidmət edən hərbi qulluqçuları, xüsusi təyinatlı qövvələrdə və əməliyyat briqadalarında xidmət edən hərbi qulluqçuları istisna olmaqla, aylık vəzifə maaşlarına 2021-ci il iyulun 1-dən Azərbaycan Respublikası Prezidentinin əlavəsi müəyyən edilib. Azərbaycan Respublikası Prezidentinin əlavəsi hərbi qulluqçuların hərbi xidmət müddəti və xidmət yeri nəzərə alınmaqla, bu sərəncamın əlavəsinə uyğun olaraq aylık vəzifə maaşlarının 20-60% həcmində 5 il müddətində Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ödənilir.